Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Müdafiə Nazirliyinin yaydığı məlumata görə ötən sütlər ərzində Erməni Silahlı Birləşmələri tərəfindən ümumilikdə 9 dəfə təxribat xarakterli silahlı insident törədilib. Bunlardan ikisi Azərbaycan-Ermənistan dövlət sərhədinin Qarakilsə rayonunun Saybalı yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərdən, ordumuzun Laçın rayonunun Minkənd yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərinə atəşə tutmaqla baş verib. Digər 7 insident isə Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Tərtər, Ağdam, Xocavənd və Xocalı rayonları istiqamətində yerləşən mövqelərini fasilələrlə müxtəlif çaplı silahlardan atəşə tutmaqla qeyd alınıb. Erməni jurnalist Şuşada inşa edilən yeni yolun görüntülərini yayıb. Tatul Akopyan adlı jurnalist Laçın dəhlizin alternativ olaraq çəkilən yeni yolda öz maşını ilə hərəkət edərək yolu lent alıb. O, yol boyu çəkiliş edərkən təəccüblənib, belə ki, onun təəccübünə səbəb ərazidə Rusiya sülh məramlarının olmamağıdır. O deyib ki, azərbaycanlılar və türk şirkətləri yolun böyük Qaladərəsi kəndi yaxınlığındakı hissəsinin tikintisini yekunlaşdırır. Onlarla azərbaycanlı maşınlar, inşaatçılar, mühəndislər, sürücülər, asfaltçılar rusların iştirakı olmadan tikinti işləri aparırlar. Azərbaycan Dövlət Televiziyası Azərbaycan Milli Elmlər Akademiyasının fəaliyyəti barədə süjet hazırlayıb. Süjeti hazırlayan həmkarımız AMİA-nın fəaliyyətini, daha doğrusu elə həmkarımızın dili ilə desək, fəaliyyətsizliyini sərt tənqid edib. Həmkarımız Elm Ocağında qocalaşma prosesinin getdiyini, AMİA-da işləyən işçilərin yaşından başqa heç nəyin dəyişmədiyini bildirib. Çox maraqlıdır ki, həmin süjet elə Milli Elmlər Akademiyasının rəsmi saytında da dərc edilib. Görüntüləri təqdim edirik. Saat 18:00-dır, yəni iş saatı yekunlaşır. Biz hazırda Milli Elmlər Akademiyasının binasının qarşısındayıq. 15-20 dəqiqədir burada olmağımıza baxmayaraq, bu böyük elm ocağından işçilərin çıxdığını müşahidə edə bilmirik. Bu da Azərbaycan elminin vəziyyəti ilə bağlı əsaslı şübhələr yaradır. Çəkilişə icazə olmadığını söyləyən mühafizəçi rəhbərini çağırdı. Millətin demək olar ki, 70-80% üçün məcburiyyətdir. Bəli, ona görə də kimlər üç saat alasın. Səhərlər ama... Danışa biləcəyi şəxs yoxdur mu? Səhərlər olurlar. İndi... Təxminə saati seçin. Saat 10-da gəlin, 11-də gəlin. Elin gözü tərəzdir deyirlər. Biz də ümumiyyətlə vətəndaşlarımızın Milli Elmlər Akademiyasının fəaliyyəti ilə bağlı nə bildiklərini öyrənməyə çalışdıq. Elmlər Akademiyası sizcə nə iş görür, nəyin yerində? Heç nə, oturub orada domino oynayırlar, pul qazanırlar, nə isə var. Elmlər abzəsi olsa, amma gəlib oturub orada, onlar iş görə bilmirlər. Akademiyanın fəaliyyəti. Üzr istəyirik, fəaliyyətsizliyi barədə radiasiya problemləri institutunda çalışan elm adamı da elə özü ürək yanğısı ilə danışdı. Mən özüm fizikanın demoloji çox sahəsi ilə məşğulam. İşlərində bu dəqiqə çıxmışam. Elmlər Akademiyasında işləyirəm. Bəli, bəli, radiasiya problemləri institutunda işləyirəm mən. İşləməyən çoxdur təbii. Mən 63 yaşın içindəyəm, gecə-gündüz işləyirəm və işləməkdən də zövq alıram, daha da effektli işləməyə çalışıram. Amma qarşınızda dayanıblar. Amma qarşımda da dayanıblar, arxamda da dayanıblar, sağımda da, solumda da, açıq oşuqlar da deyilir, bizdən icazə zor işlə. İcazə bizdən almalısın, sən bizim qabağımızda əyilməlisən, sən bizdə xahiş eləməlisən, mən... Onu deyənlər də bilsən nədir? Normal adamlar deyil təbii ki. Gəlirlərinə görə Azərbaycanın ən böyük bankı olan Kapitalı Bank, Akkord Sənaye Tikinti İnvestisiya Korporasiyası və Akkord General Construction MMC-ni məhkəməyə verib. İddiə dünən Bakı Komersiya Məhkəməsinin hakimi Nərmin Əhmədovanın icraatına verilib. Məhkəmə iddiasının kredit müqaviləsi üzrə mübahisələrlə əlaqəli olduğu deyilir. Məlumata görə, nizamnamə kapitalı 245,8 milyon manat olan Kapitalı Bankın səhmlərinin 99,8%
47%-i Paşa Holding'e məxsusdur. Onda qeyd edək ki, barəsində məhkəmə iddiası qaldırılan Accord General Construction MMC'nin dövlət büdcəsinə 164.122.000 manat 14 qəpik vergi borcu var. Nizamnəmə kapitalı 10.000 manat olan Accord General Construction MMC 2013-cü ildə dövlət qeydiyyatına alınıb. Hazırda şirkətə Məmmədov Səlim Alışanoğlu rəhbərlik edir. Accord Sənaye Tikinti İnvestisiya Korporasiyası Açıq Səhmdar Cəmiyyəti isə 2006-cı ildə dövlət qeydiyyatına alınıb. Nizamnəmə kapitalı 83.259.750 manatdır. Şirkətə Ayhan Keskin Kılıç rəhbərlik edir. Dövlət Gömrük Komitəsinin sabiq sədri Səfər Mehdiyevin ölkədən çıxışına məhdudiyyət qoyulub, bu barədə məlumatı Günün Səsi yayıb. Məlumatda deyilir ki, sabiq komitə sədrinin ölkədən çıxışının qadağan olunması Gömrük Komitəsinin yüksək vəzifəli şəxslərinin həbsindən sonra başlamış cinayişinin istintaqı ilə bağlıdır. Xatırladaq ki, Dövlət Gömrük Komitəsində keçirilən antikorrupsiya əməliyyatları çərçivəsində adı çəkilən qurumun rəhbərliyində olan bir sıra generallar həbs edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Daxili İşlər Nazirliyi Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə bir nəfər şəxsin satışı qadağan edilən zəhərli kimyəvi maddə olan civə satmaq istəməsi barədə əməliyyat məlumatı daxil olub. Həyata keçirilən tədbir nəticəsində həmin şəxs Hacıqabul rayon sakini Toğrul Məmmədov 1 kilogram 618 qram civəni 10.000 dollara satmaq istəyən zaman polislər tərəfindən saxlanılıb. Faktla bağlı Baş İdarədə Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayişi başlanılıb. Məhkəmə tərəfindən Toğrul Məmmədov barəsində həbs qətimkan tədbiri seçilib, araşdırma aparılır. Avropa Komissiyasının saytının yaydığı məlumata görə Avropa İnvestisiya Bankı Avropa İttifaqı büdcəsindən zəmanətlə Ukraynaya 1,159 milyard avro yardım ayırıb. Bu, Ukrayna həmrəyliyi fövqəladə hallara cavab proqramı çərçivəsində Ukraynaya ikinci yardım paketidir. Avropa Komissiyasının saytında gedən məlumata deyilir ki, Avropa İnvestisiya Bankı Ukraynada həmrəylik tədbirləri çərçivəsində ikinci dəstək tədbiri əsas xidmətlərin göstərilməsini bərpa etməyə, ən mühüm infrastruktur obyektlərinin funksionallığını bərpa etməyə, ölkənin dayanıqlığını gücləndirməyə və iqtisadi sabitliyi qorumağa kömək edəcək. Rusiya 25 Ukraynalı hərbiçinin meydini Ukraynaya təhvil verib. Məlumatı Ukraynanın müvəqqəti işğal olunmuş ərazilərinin reinteqrasiya nazirliyi yayıb. Nazirliyin yaydığı məlumata görə meydlərin qaytarılması prosesi itkin düşmüş şəxslər üzrə müvəkkil Oleg Katenko və Ukraynanın güc strukturlarının iştirakı ilə həyata keçirilib. Nəşlərin qaytarılması prosesi Cenevra Konvensiyasının normalarına uyğun olaraq həyata keçirilib. Və sonda yılın 27-sinə olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək, şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-24, gündüz 30-35, Bakıda gecə 21-23, gündüz 32-34 dərəcə isti olacaq. Atmosfer təzyiqi 755 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 55-60% olacaq. Azərbaycan rayonlarında da sabah hava yağmursuz keçəcək, lakin gündüz saatlar bəzi şimal və qərb rayonlarında şimşək çaxacaq, qısa müddətli yağış yağacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 19-24, gündüz 32-37, dağlarda gecə 9-14, gündüz 17-22 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.